dünən gecə düşmən növbəti dəfə ateşkəsi pozub. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edilib. Şəhidlərimiz var. Öz dünyam vardı. Mirzəyev Cəlal Firəqunoğlu, şəhid Elyar Mirzəyevin atası. Elyar Mirzəyev 1984-cü il 6 sentyabrda anadan olmuşdur. Yəni Beyləqan rayon Bahar qəsəbəsində. Orta məktəbə də Beyləqan rayon Bahar qəsəbəsində getmiş və orta məktəb illərində məktəbin fəal şahidlərindən olub. Həm də futbola böyük maraqlı olub onun. O orta məktəbdə oxuduğu dövrlərdə rayonlar arası futbol yarışlarının qalibləri olub. Onun məktəbə gətirdiyi kubokların sayı hədsizdir. Yəni, müəllim də burada da olur, haqqında yəqin geniş məlumat verəcəkdir. 2002-ci ildə hərbi xidmətə gedib. Hərbi xidmətdə Ədliyyə Nazirliyinin Penitensiar xidmətində hərbi xidmətdə olub. Hərbi xidmətdə olduğu dövrdə o Ədliyyə Nazirliyinin Ədliyyə Futbol Klubunda çıxış edib. Hərbi xidməti başa vurandan sonra o Bakının başlı futbol klubunda bir müddət oynayıb, sonra müəyyən səbəblərdən biri Beyləqana qayıdı. Və Beyləqanda, Beyləqanın bir futbol klubunda iştirak edib. 2006-2007-ci illərdə futbol Respublika çempionatının birinci dəstəsinin Mir Beyləqan futbol klubunun tərkibində Azərbaycan çempionu və Azərbaycan kubokunu alıb. Ondan sonra bir müddət yenidən Bakı şəhərinə qayıtdı, ticarətlə həm də futbolla məşğul oldu. Sonra Taliyev onu gətirib Beyləqanda yerləşən N hərbi hissəli, hərbi hissədə müddətdən artıq hərbi xidmətə getməklə məşğul olub. Bu olubdu 2016-cı illərin axırlarında. Və həmin illərdə 2016-2020-ci illər dövründə o Beyləqanda yerləşən Həmlə batalyonu deyilən, batalyonda xidmət edib. O batalyonda xidmət elədiyi dövrdə də futboldan uzaqlaşmayıb. Bir futbolçu kimi də orada öz fəaliyyətini göstərib. 2019-cu ildə ordu çempionu olub. Hərbi silahlı qüvvələrin ordu çempionu olubdur. Sonra məlum məsələdir ki, 27 sentyabrdan müharibə başlığında o ön cəbhələrdə olubdur. Ön cəbhədə o Füzulinin işğaldan azad olunmasında, Cəbrayilin işğaldan azad olunmasında və Xocavəndin işğaldan azad olunmasında iştirak edib. Döyüşçü yoldaşlarının dediyinə görə çox qəhrəman, cəsur bir döyüşçü olub. Onların dediyinə görə bu həm neytral zonadan yaralı əsgərləri və həm də şəhid olmuş əsgərlərimizi neytral zonadan çıxardı. Onun axırıncı döyüş yolu olub. Hadrutun Şaban Dağı da olubdur. Şaban Dağının ətəyində o ermənilərin, yəni mənfur düşmənlərimizin snayper ateşi ilə şəhid olmuşdur. Allah səbir versin, başınız sağ olsun. Qazilərimizə Allahdan şəfa diləyirik. Yerdə qalan hərbiçilərimizdə ki, Allah qorusun. Yəni, Elyar şəhid balamız müharibədən sonra, ölümündən sonra Respublika Prezidentinin, Ali Başkanının da onun sələmdanlarıyla ona vətən uğrunda döyüşlərinə görə Füzulinin işğaldan azad olunmasına görə Cəbrayilin işğaldan azad olunmasına görə medallar da təltif olmuşdur. Səni tək qoydum Ana Mən şəhid oldum Yerim
canım, canım sevgilim, bağışla beni, seni tek koydum. Vatan, vatan sağ olsun, vatan sağ olsun, vatan, vatan sağ olsun. Mən Elyarın anasıyam. Bir ana kimi danışmaq ağırdı. Elyar haqqında saatlarla, günlərlə danışsam azdır. Danışa bilmirəm, çünki o mənim ən dəyərlim, ən qiymətlim. Onun döyüş yolu haqqında, onun onunla döyüşən uşaqları laf yaxşı bilir. Amma mənə çox ağır gəlir. Sizin üçün də ağır olsa o sözümə deyəcəm burada. Hələ heç bir televiziya kanalından gəlib onun haqqında çəkiliş getməyib. 4 aydır Elyar şəhid olub. Heç bir televiziya kanalından gəlib çəkiliş getməyib. Mənim bacım Zahar Baxşəliyevin saytına yazdı. Belə bir şəhid olub. Onun qəhrəmanlığı haqqında da yazdı. Zahar o saytı oxumuşdu, amma yan keçmişdi. Əhmiyyət verməmişdi. Mən nə deyim? Bir ana kimi şəhid anaları məni yaxşı başa düşər. Bala itirən analar bir-birini yaxşı başa düşər. Büyük Zahar Şuşa arzuluyor. Mənim müharibə qutaranda əlində bir top açarı oynatdı. Mənim Şuşadakı filan otağımın açarı, filan evimin açarı. Amma onu fikirləşmədi ki, Elyar kimi minlərlə oğul orada qan töktü, can qoydu. Büyün onlar halar eləyəcəyimi zahır gedib o otaqları açıb içinə girsin. O şəhidə belə qiymət verənlər. Xahiş eləyirəm, heç mənim bu səsimi də silməyin, qoyun geçsin. Qoyun bütün şəhid anaları eşitsin, şəhidə belə qiymət verməzlər. Şəhidə əgər belə qiymət verirlərsə onda başqa söz yox. Elyar mənim həm oğlum idi, həm qızım idi. Onunla mən günlərlə, saatlərlə bu evin içində şəkillərin hərəsi bir həyatdır. Onlarla söhbət edirəm, hiç doymuram. Ana baladan doymaz heç vaxt. Amma mən ağrıdan odur. Çəksələr də sağ olsunlar, çəkməsələr də sağ olsun. Amma mən o televiziyada baxanda mən də ağrıyıram, mən də inciyirəm. Şəhid çəkilişlərini görəndə. Bəs mənim də oğlum o yolda həlak olub, o yolda döyüşüb. Özü də necə döyüşüb, onu yoldaşlarından soruşmaq lazım idi. Elyar həm kənd içində, həm məktəbdə, həm işlədiyi yerdə hürmət qazanan uşaq olur. O, nə bilim, çox danışaram, çox deyiləz sözlər var. Çox sağ olun siz də. Allah razı olsun hamınızdan. Çox sağ olun. Allah bütün şəhid analarına, əgər varsa içim mən qarışıq, səbir versin. Amma mümkünsüz. O mümkünsüz. Şükür, iki balası var. Mən onun balaları ilə fəxr eləyirəm. Özü ilə elədiyim kimi balaları ilə də fəxr eləyirəm. Ağıllı balaları var. Qızı ağıllı, oğlu ağıllı. Çox şükür. Bilirdi ömrü gödək olacaq, dedi. Ana, bir qız, bir oğlu verirəm dəsə. Məndən əlin çıxsa da balalarım yalı. Mən bunlarla yatıb, bunlarla dururam. Hər gün, hər saat. Deyirlər, mənə sual verirlər ki, get-gedə, bəlkə də soğuyarsan, yadından çıxar, amma əksinə. Mən elə bir get-gedə Elyar axtarırım. Gözümə axtarırım ki, Elyar gözüm qapadadır. Bəlkə gələr. Bəlkə yuxularımda onu yaxşı görərəm. Yerin necə olduğunu görərəm. Çətindir, çətin. Bir Elyara onu halal eləyirəm.
Elyar kimi bütün şehitlere, analarının südü halal olsun ki, torpaqlarımızı azad elədilər. Düşməndən aldılar bütün torpaqlarımızı. O bizə təskinlikdi, o bizə səbirdi. Çox sağ olsunlar hamısı, yerləri cənnət olsun, məkanları cənnət olsun. Bağışla məni, səni tək qoydum. Vətən, vətən sağ olsun. Vətən sağ olsun. Vətən, vətən sağ olsun. Vətən, vətən sağ olsun. Vətən sağ olsun. Mən Elyarla bizə bu gün Elyarla fəxr edirik ki, bu gün balamız vətən yolunda öz canını, qanı ilə öz adını tarixə yazdı. Elyar qorxmaz, zəngavər bir igid olaraq həyatda da həmişə boş vaxtı məğlub olmağı sevməyib. Həmişə o qalib kimi istəyib ki, qalib olsun. Bu gündə onun yəqin ki, ruhu şad olar ki, onun ordu yoldaşları bu gün onun arzusunu həyata keçirdilər. Mən də bu gün ürəyimi kimi bütün şəhid valideynlərlə baş sağlığı diləyirəm, onlara Allahdan səbir arzulayıram, qazilərimizə can sağlığı uzun ömür arzulayıram. Ali Baş Komandanımıza da öz dərin təşəkkürümüzü bildiririk Cənab Prezident İlham Əliyevə ki, bugün şəhid ailələrinə göstərdiyi qayğıya görə çox sağ olsun, minnətdar. Bütün şəhidlərimizə rəhmət eləsin. Bu şəhid nədə mən, qohum İlyarın ruhu şad olsun. Bütün şəhid analarının qarşısında baş əyirik. Onlara səbir diləyirik. Səbirli olsunlar ki, belə bir qəhrəman oğullar böyüdüblər, vətənə veriblər. Bizim bu dəqiqə Qarabağ uğrunda gedən döyüşlərin hamısında şəhid olan bütün şəhidlərimizə rəhmət diləyirik. Analarına səbir diləyirik. Elyar bizim əzizimiz idi, tək övladı idi, ən yaxın qohumudu, hamının qayğısına qalan bir övladıdır. Allah ona rəhmət eləsin, yerini nurla doldursun. Allah yenə bütün analara səbir versin. Canım, canım sevgilim, bağışla məni. Səni tək qoydum. Vətən, vətən sağ olsun. İlahi, əsgərlərimizi qoru. Vətən, vətən sağ olsun. Məni çox deyiləcək sözlərim vardır. Mübarək olsun. Mənim bir vətənim var. 4 günlük müharibədə beyləqanlılar hər sahədə öndə olub. Yəni ki, bizim rayonun
324 şəhid oldu Beyləqanda. Yani bundan yanaşı demek o dövrdə Beyləqanda çox 44 günün çox nətər deyirlər. Müharibənin içində olmasa da müharibə bölgəsinə yaxın dayanılır. Yani Ağdamda gedən, Füzulidə gedən müharibənin tam 44 gün biz hissələmişik bütün hadisini, əziyyətini. Yani rayon mərkəzində 2 dənə mərmi düşüb. Biz onun hamısını hissələmişik. Yani Beyləqanlar həqiqətən müharibə dövründə ən çox da demiş müharibə əskərlərimizə ən çox yardım edən rayondur. Ən çox rayondur. Yani ki həqiqətən bunu əskərlər də bilir. Yani biz həmişə həm şəhidi ilə, həm yardım etməsi əskərlərə yardım etməsi sayəsi ilə biz həmişə biz öndə olmuşuq. Amma çox təsir olsun ki Beyləqan 224 şəhid olsa da bu günləri çox baxıram, bütün televizyon kanalları izləyirəm, at çəkilişlər olur. At çəkilişlər olur. Yani qaldı ki, bugün evlər haqqında onu deyə bilərəm ki, atası bütün o idman biografiyasına danışdı. Mən də bəzilərini əlavə eləmək istəyirəm. Bu ailə, ümumiyyətlə, Mirzə Elir ailəsi futbol ailəsidir. Yani onun idman biografiyasından bir dənə də o əlavə olundu ki, yani hərbçi əlavə olundu. Yani o Elyar futbolçu kimi bütün məktəbin, müəllim şagird kollektivinin ən sevimlisi olub. Məktəbə 14 kubok gəlib, 14 kubokun 12-si onun adına bağlıdır. Həmişə kapitan komanda olub, gözəl rəsm çəkməyə bacarıb, gözəl səsi olub məktəbdə, həmişə şəhidlərin adına bağlı mahnı gözəl ifadə edib, bütün müəllimlər hamısı onun həmişə hörmətini saxlayıb, həmişə Elyar yarışlar müddətində meydançaya çıxanda bilirdik ki, Elyar ya 11 metri alacaq, yaxud da ki, Elyarın qolu var. Biz Elyarın sayəsində dəfələrlə bizim nədir, məktəbin komandası həmişə respublika səviyyəli yarışlarda, turnirlərdə böyük yaxşı yerlərdən biri tutub. Yəni Elyar heç hiss eləməz ki, 92-93-cü ildə bizim Baxar qəsəbəsinin 5 şəhidi sırasında vaxt gələcək. Hansı ki o kapitanı çıxdı, o 5 şəhidin xatirəsini respublika səviyyəli yarışlarda iştirak elədiyi dövrdə ağlına gəlməz, vaxt gələcək özü də şəhid olur. Həyat da alın yazısıdır. Yəni həqiqətən bu ailə Mirzə Elir ailəsi çox belə futbolçu ailəsidir, idmançı ailədir. Elyarın atası Mirzə Elir belə üzr istəyir, Mirzə Cəlal demək Bakılı futbol komandasının administratoru. Elyar özü bəy atası dedi, Cəlal qardaş, Ədliyyə komandasında, Bakının Bakılı komandasında, rayonumuzun mil futbol komandasında uzun müddət iştirak eləyib. Yəni hərçi kimi də davam elətdir, fəaliyyətini. 2019-cu ildə Azərbaycan Respublikasının Silahlı Qüvvələrinin çempionatında Gəncə şəhərində ölkə üzrə Azərbaycan çempionu oldu. Yəni onun futbolçu olmağına yanaşı, hərçi kimi də fəaliyyəti, yəni nətər deyərlər, çox təqdirə layiqdir. Biz indi Bahar Bəliyədə üzvü kimi, məktəbin fizitərbi müəllimi kimi, mən söz verirəm ki, onun arzusu ki, yarımçıq qalıb, biz onun arzusunu davam elətdirəcəyik. Necə ki, Qəbələnin Vən kəndindəki Polat Həşimovun adına komanda çıxıb, Polat Həşimov. Biz də indi onlar da istəyirlər ki, biz də söz verirəm ki, biz Elyarın adına yaxın 1-2 ilin ərzində region liqada biz Elyarın xatirəsini əbədləşmək üçün, onun xatirəsini yad eləmək üçün, onu yana yaşatmaq üçün komanda çıxardaq region liqada öz qəsəbəmizin adından Elyarın xatirəsini komanda çıxardaq. Əlbəttə ki, biraz buna vaxt lazım olacaq 2 ilin ərzində. Elyar gözəl futbolçu olub, gözəl həbsçi olub, gözəl məktəbin bütün müəllim şagird kollektivinin sevimlisi olub. Ondan sonra, yəni biz inanmırıq ki, biz Elyarı itirmişik. İndi onun qızı da mənim sinifimdədir, sinif rəhbəri mənim, Mirzəzadə xanım, onun yolunu davam elətdirir. Yəni demək istəyirəm, bu ailə idmançılar ailəsidir. Yəni bu günləri bizim məktəbin, indi gedəcək çəkilişdə olacaq məktəbdə, həmin kuboklar, idman küçəsində, onun bütün vaxtı ilə tutduğu nədir, yerlər, onun göstərdiyi sücayət, hamısı çəkilişdə göstəriləcək. Bu ailəyə mən yenə deyirəm, bütün şəhidlərimizə, 2783 şəhidin hamısına Allah rəhmət eləsin, onlar başını uzaq tutsunlar, onlar istər-istəməz Azərbaycan xalqı başını uzaq tutmalıdır, qürurla, yəni ki, vaxt vardı, biz inanmırdıq ki, məsələsin, bu, mən özüm-özümə deyirdim ki, bu necə olacaq, nə vaxta kimi biz baxırıq televizorda, Əsasən ATV kanalını göstərir, Kəlbəcədən ermənilər bizim qızılımızı, yeraltı sərvətini daşıyırlar. İnanın, mən fikirləşirdim, nə vaxta kimi belə olacaq biz? Biz bu, nətər deyirlər, biz bu vəziyyətə dözəcəyik. İnsan istər-istəməz əsəbi vəziyyətə gəlirdi. Yəni ki, yəni bu günləri həmin o 11 rayon işğal olundu, ondan sonra
rayonlarımız azad olundu. Bizim analarımız başını qürurla nəsəl diş tutmalıdırlar ki, belə övlad böyüdüklər. Bax, ölkəsinin bax, bu günləri nətər deyirlər, erməni qəsbkarlarından nətər qovub çıxardıblar. Ümumiyyətlə, bu ailəyə, bərabər, bütün şəhidlərin ailəsini, hamısına mən Allah rəhmət eləsin deyirəm. Qazilərimiz ki var Respublikada, onlara da Allah can sağlığı versin. Ondan sonra analara da deyirəm, səbirli olun. Mən atamla həmişə fəxr etmişəm ki, mənim belə bir atam var. Atam çox igid bir idi. Döyüşlərdə qəhrəmancasına döyüşmüşdü. Atam həmişə iş yoldaşları deyirdi, qəhrəmancasına döyüşürdü. Futbollarda çox yaxşı iştirak edirdi. Həmişə onun futbol oynamağına həsrət aparmışam. Ki, mənim belə bir atam var, belə bir futbol oynayır. Hər şeydə ad qazanmışdı. Burada dostlar arasında bir ad qazanmışdı. Yəni onunla fəxr edirəm ki, belə bir atam var. Vətən sağ olsun. İlahi, əsgərlərimizi qorun. Vətən sağ olsun. Məni çox deyiləcək. Sözlərim vardı, ürəyimdə qaldı. Mübarək olsun. Mənim bir vətənim var, Azərbaycanım. Esas xəbər portalının Bizim Şəhidlər adlı layihəsi ilə Beyləqan rayonunun Bahar qəsəbəsində Elyar Mirzəyevin ailəsindəyik şəhidimiz. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Bizim anamız elə danışdı,
Və haqlı danışdı deyərdim ki, çünki şəhid olan, torpaq uğrunda şəhid olan bütün qardaşlarımız, yəni bizlər üçün şəhid olublar. Vətən yolunda şəhid olublar və bizim mənəvi borcumuzdur bugün onları, xalqın qəhrəmanlarını, mən belə adlandırardım, onlar bizim qəhrəmanlarımızdır. Xalqın qəhrəmanlarını öz xalqına tanıtmaqdır. Və mən də söz verirəm bu layihənin bir rəhbəri kimi. Nə qədər ki imkanım olacaq, bacardığım qədər bütün şəhid ailələrinin ziyarətində olacaq. Mən şəhid ailələrinin, atalarının, analarının, onların övladlarının belə xanımlarının da qarşısında baş əyirəm. Var olsunlar, məğrur olsunlar. Çünki yenə qeyd edirəm, şəhidlik uca bir zirvədir. O zirvəni fəth eləmək hər insana qismət olmur. Allah rəhmət eləsin, başınız sağ olsun, vətənimizin başı sağ olsun, yerlərin, məkanları cənnət olsun.